Bu son vaxtda, ola 2 aydır, 3 aydır bir fikir beynimdən fırlanır. Bir söz, yəni bir səda. Ey Managua, Managua, A biraz uzadılmış. Mən dəniz qurduyum, məni duyarmısan? Bu söz, 2 aydır bir söz içində ki, deyirlər məhkəmə olacaq, deyirlər filan olacaq, deyirlər filan kəsirdir. Elə birdən deyirmə gəlir, ey Managua, mən dəniz qurduyum, məni duyarmısın? Bilmirəm, bu sözlər deyil. Bilmirəm, heç özüm də bilmirəm. Bəzən görsən, elə məhkəmədə mən otururam belə. Öndə gördüm, məhkəmə gedir və 1-2 dəfə oldu, hakim tutmadı yaxşı ki. Gördüm, hakim mənə deyir ki, ayağa durun, dedim mən. O zaman mənim fikrim orada yoxdur, orada nə söhbət gedir? Orada bir fikrimdə beynində səslənir ki, Managua. Managua, Managa, Mangu, gedin Türk tanrısı.